Ermənistanın Azərbaycanla sərhədə hərbi qüvvə və texnika yığdığını təsdiqləyən daha bir video yayılıb. Erməni Telegram kanallarında yayılan videoda bayraqla, yəni xüsusi təbliğatla sərhədə göndərildiyi bildirilən əskərlərin heç də həqiqi hərbi xidmətçilər olmadığı, daha yaşlı hərbçilər və muzlular olduğu görünür. Qeyd edək ki, Azərbaycan Müdafiə Nazirliyi bir neçə gün öncə Ermənistanın Azərbaycanla sərhədə canlı qüvvə və artilleriya cəmləşdirdiyi haqda məlumat yayıb. Ermənistan Müdafiə Nazirliyi isə bunu təsdiqləyib. Bunun ardınca isə Ermənistan ordusuna ait yük maşınlarının sərhədə çoxlu sayda işlənmiş avtomobil şinlərini daşıdığını əks etdirən görüntülər yayılmışdı.